Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Aprelin 3-ü Bakının Tərlan Əliyarbəyov küçəsində yerləşən Location gecə klubunda dəhşətli partlayışda vəfat edənlər barədə yeni məlumatlar əldə olunub. Modernaz gecə klubundakı partlayışın qurbanı olan şəxslərlə bağlı məlumatları təqdim edir, belə ki, partlayış zamanı ağır xəsarət alanlardan bəzilərinin durumu kritik olduğundan ölü sayının artacağı istisna edilmirdi. Günənə olan məlumatlara görə hadisə nəticəsində dünyasını dəyişənlərin sayı 4 nəfərə çatıb, hazırda 1 nəfərin vəziyyəti kritik qiymətləndirilir. Həmin şəxs Senegal vətəndaşıdır. Gecə klubundakı partlayışın qurbanları: Xadimə Aşbaz Ofisyan. Foto gecə klubundakı partlayışın qurbanları: Xadimə Aşbaz Ofisyan. Fotomiya Axundova 1979-cu ildə Bakıda dünyaya gəlib, Yasamal rayonunda yaşayıb. Mərhumun bir bacısı olub. 1990-cı illərdə Maya Axundovanın anası Sabunçu rayonu ərazisində öldürülüb. Anasının meyiti neft mədənlərinin yaxınlığında tapılıb. Sözü gedən qətdən sonra atası onları tərk edib.